Salam, yeni mövzu balıqların müxtəlifliyi və balıq ehtiyatlarının qorunması. Bugünkü təlim nəticəsində siz qığırdaqlı və sümüklü balıqlar sinifinə aid olan nümayəndələri fərqləndirəcək, yerli ərazilərdə balıq ehtiyatlarının qorunması ilə bağlı tədbirlər haqqında məlumatları öyrənəcəksiniz. Qeyd etdik ki, balıqlar heyvanlar aləminin ən rəngarəng nümayəndələridir. Balıqlar sinif üslüyü İki sinifə bölünür. Qığırdaqlı balıqlar sinifi və sümüklü balıqlar sinifi. Qığırdaqlı balıqlar özləri də skatlar və akulalar. Sümüklü balıqlar isə əsasən pəncə üzgəclilər, nərə kimilər, qızıl balıq kimilər, siyənək kimilər və çəki kimilər dəstələrinə bölünür. Qığırdaqlı balıqlar sinifi. Qığırdaqlı balıqlar sinifinin ən geniş yayılmış nümayəndələri akulalar və skatlardır. Qığırdaqlı balıqlar sümüklü balıqlardan fərqli olaraq adətən daxili mayalanma keçirir. Onların üzmə qovuğu olmur. Onların skeleti qığırdaqdan təşkil olunur. Qəlsəmə qapaqları olmur. Qəlsəmə 5-7 cüt qəlsəmə yarıqlarından ibarətdir. Akulalar yırtıcı heyvanlardır. Onların quyruq pərləri qeyri-bərabər paylardan ibarətdir. 5-7 cüt qəlsəmə yarıqları var və yırtıcı həyat tərzi keçirirlər. Skatların bədəni yastılaşmış formadadır. Onlarda yırtıcı həyat tərzi keçirir. Bədəndə ağız, qəlsəmə yarıqları və qoxu dəlikləri bədənin alt hissəsində yerləşir. Döş üzgəciləri başı və bədəni əhatə edir. Quyruq üzgəciləri zəif inkişaf edir. Adətən yırtıcı balıqlar, diri bala doğan balıqlar hesab olunur. Sümüklü balıqlar sinifinə daha çox növ aiddir. Onlar həm şirin su, həm duzlu sularda yaşayır. Əsas sümüklü balıqların dəstələrindən biri pəncə üzgəcilər dəstəsidir. Bu dəstənin müasir dövrdə yaşayan nümayəndəsi Latimeria balığıdır. Latimeria balığı qəlsəmələrlə tənəffüs edir. Müasir dövrdə Hind okeanının Afrika sahillərində müəyyən edilmişdir. Digər balıqlardan fərqli olaraq əzələli üzgəciləri daha yaxşı inkişaf edir. Nərə kimilər dəstəsi. Nərə kimilər digər dəstələrdən fərqli olaraq xorda bütün ömür boyu saxlanılır. Nərə kimilərin üzərində 5 cərgədə düzülmüş pulcuqlar olur. Xəzər dənizində geniş yayılıblar. Onların geniş yayılmış nümayəndələri bölgə, qaya, uzunburun, nərə balıqlarıdır. Müasir dövrdə xüsusilə çox ovlandığına görə artıq sayı azalmaq üzrədir. Qızıl balıq kimlər dəstəsi yırtıcı balıqlar hesab olunur. Onlar da nərə balıqları da keçici balıqlardır. Yəni onlar dənizlərdə yaşayır, lakin kürülərini çaylara, şirin sulara tökür. Xüsusilə qızıl balıqlar çayın mənsəb hissəsinə, qumlu hissələrə öz kürülərini tökürlər. Geniş yayılmış nümayəndəsi, Xəzərdə rast gəlinən nümayəndəsi Xəzər qızıl balığıdır. Keyfiyyətli ətinə və qırmızı kürüsünə görə ovlanılır. Lakin Azərbaycanın çaylarında dinc balıq sayılan qızıl xallı, forel balığına da çox rast gəlinir. Digər bir dəstə siyənək kimilər dəstəsidir. Siyənək kimilər dəniz balıqlarıdır. Onlar elə dənizdə də çoxalırlar. Kürlərini tökmək üçün uzun məsafə qət edirlər. Onlarda yan xət orqanı o qədər də nəzərə çarpmır. Daha çox yayılan iri nümayəndəsi qarabel siyənəkdir. Lakin Azərbaycan sularında kürkələr də xüsusi və təki əhəmiyyətli balıqlar hesab olunur. Çəki kimlər dəstəsi Azərbaycanda çox yayılmış balıqlar hesab olunur. Bu dəstənin nümayəndələrin udlağında xüsusi udlaq dişləri adlanan törəmələr var. Azərbaycanda daha çox ovlandığına görə qılınc balıq, şamayı balıqları Azərbaycanın qırmızı kitabına daxil edilmişdir. Balıq ehtiyatlarının qorunması. Xüsusilə son dövrlərdə balıqların həddən artıq ovlanması və suların çirkləndirilməsi nəticəsində balıq ehtiyatları azalır. Balıqların əhəmiyyəti. Balıqların əhəmiyyəti müxtəlifdir. Onlar insanların qidasını təşkil edir. Digər canlıların qidasını təşkil edərək qida zəncirinin halqalarından bir neçəsini təşkil edir. Onlardan yapışqan, sümük unu alınır. İnsanlar balıqların ətindən, onların kürlərindən qida kimi istifadə edir. Balıqlar özləri də
digər canlıların qidasını təşkil edir və ona görə də gördüyümüz kimi qida zəncirində onlar bir və ya bir neçə halqada iştirak edə bilirlər. Balıqlardan balıq unu alınır ki, bunlar da digər canlıların, xüsusilə quşların qidalandırılmasında istifadə olunur. Bayaq da qeyd etdik ki, insanların balıqları həddindən artıq ovlanması hesabına və yaxud suların kimyəvi maddələrlə çirkləndirilməsi hesabına balıq ehtiyatları günü-gündən azalır. Və bunu qorumaq məqsədi ilə ölkəmizdə də xüsusi tədbirlər həyata keçirilir. Balıqların qanunsuz ovunun qarşısını almaq üçün xüsusi qanunlar qəbul edilir. Xüsusi vətəgi əhəmiyyətli balıqlar yetişdirilir. Onlar Azərbaycan sularında iqlimləşdirilir. Xüsusilə ağamur, qalın alın, nərə balıqları daha çox yetişdirilən balıqlardan biridir. Azərbaycanda, Neftçalada, Xıllı nərə balıq artırma zavodunda nərə balıqları xüsusilə artırılır. Gəlin uşaqlar, mövzumuzla bağlı bir neçə tapşırığa baxaq. Pulcuq, görək verilən uyğunlaşmalardan hansı pulcuğun xüsusiyyətinə uyğundur? Pulcuq bütün bədən səthini örtür. Selik. Selik suda sürtünməni azaldır və orqanizmin mikroorqanizmlərin təsirindən qoruyur. Üzgəcilər balıqların hərəkətini təmin edir. Üzmə qovuğu su qatlarında balığın yerləşməsini asanlaşdırır. Digər tapşırıqda uyğunluğu müəyyən edək. Qığırdaq skelet qığırdaqlı balıqlara aid xüsusiyyətdir. Qismən və ya bütövlüklə sümükləşmiş skelet bu sümüklü balıqların xüsusiyyətidir. Qəlsəmə qapaqları ilə örtülmüş qəlsəmələr bu da sümüklü balıqlara aiddir. Üzmə qovuğu var, bu da sümüklü balıqlara aid xüsusiyyətdir. Üzmə qovuğu yoxdur, təbii ki, bu da qığırdaqlı balıqların xüsusiyyəti hesab olunur. Açar sözlərdən istifadə edək və balıqların qorunması məqsədi ilə aşağıdakılar qadağandır bölməsini tamamlayaq. Adları qırmızı kitaba düşən balıqların ovlanması qadağandır. Sənaye tullantılarının suya axıdılması qadağandır. Motorlu qayıqların kürüləmə yerlərində hərəkət etməsi qadağandır. Və vətəgi əhəmiyyətli balıqların normadan artıq ovlanması qadağandır. Beləliklə, bugünkü dərsimiz bu qədər. Mövzunu diqqətlə oxuyun, çalışmaları yerinə yetirin. Hələlik. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu su təbiətdə yayılması və xassələridir. Su yer səthinin 1/3 hissəsini, yəni təqribən 70%-ni təşkil edir. Bu, okean, dəniz, göl və çay sularıdır. Eyni zamanda torpaqda da su var, havada da su buxar şəklindədir. Su bu qədər çox yayılmış olsa da, onun təqribən 2%-dən insanlar içmək üçün, müxtəlif məqsədlər üçün istifadə edir. Çünki suyun 98%-i şorsudur. Bu, okean və dəniz sularıdır. Şirin su 2%-ə qədərdir. Bunun da hamısından insanlar istifadə edə bilmir. Onun bir qismindən istifadə edir. Böyük miqdarda şirin su ehtiyatları Antarktida və Arktikada olan buzlaqlarda, eyni zamanda əksər insanların istifadə edə bilmədiyi Baykal gölü və başqa göllərdə toplanmışdır. İnsanlar əsasən içmək üçün göl və çay sularından istifadə edir. Təbii suyun tərkibində çoxlu mexaniki qarışıqlar vardır. Əvvəlcə içməli suyu hazırlamaq üçün su şadaradan keçirilir, sonra xüsusi hovuzlarda duruldulur və kvars qumundan süzülərək ultrabənövşəyi şüalarla, azonla və xlorla zərərsizləşdirilir. Saf su almaq üçün distillə üsulundan istifadə edilir. Lakin saf su içmək üçün yararlı deyildir, çünki təbii suların tərkibində insan orqanizmi üçün lazım olan həll olmuş mineral maddələr vardır. Canlı orqanizmlərin 60-65%-i sudan ibarətdir. İnsan orqanizminin 10-20% suyunu itirdikdə bu ölümlə nəticələnir. Gündəlik insanların suya tələbatı 2 litrə qədərdir. Suyun fiziki xassələri, su rəngsiz, içsiz, şəffaf
mayedir. Eyni zamanda datsızdır. Su 0 derece Celsius'da donur, 100 derece Celsius'da kaynayır. Suyun sıklığı 1 gram bölünsün santimetre kubu veya 1 gram bölünsün mililitreden ibarettir. Yani 1 litre su 1 kilogram hesap olunur. 50 mililitre su 50 gram hesap olunur. Suyun istilik tutumu çoxdur. 4 kilojoul bölünsün kilogramdır. Ona görə su tədricən soyuyur, tədricən qızır. Bu da havanın temperaturunun tənzimləməsinə səbəb olur. Su buz donduqda həcmi genişlənir, sıxlığı azalır. Yəni, əgər siz soyuducunun dondurmasına şüşə qabda su qoysanız, bu zaman həcmi genişlənməsi sayəsində oradakı şüşə qab sınır. Buzun sıxlığı suyun sıxlığından az olduğu üçün buz batmır, həmişə suyun üzündə qalır. Buz təbəqəsinin suyun üzərində olması orada olan canlıları yəni qoruyur, onların yaşaması üçün əlverişli şərait yaradır. Suyun kimyəvi xassələri, su bir çox qeyri metallarla, metallarla, eyni zamanda mürəkkəb maddələrlə qarşılıqlı təsirdə olur. Flor qazı suyla çox şiddətlə reaksiya girir. Reaksiya o qədər şiddətli olur ki, suyun üzərində alov görsənir. Məcazi mənada buna suyun yanma reaksiyası deyirlər. Lakin bilirsiniz ki, su yanmır. Bu zaman nəticədə florit turşusu və oksigen qazı əmələ gəlir. Xlorun suda həll olması nəticəsində xlorlu su alınır. Xlorlu suyun tərkibində xlorit turşusu və hipoxlorit turşusu vardır. Hipoxlorit turşusu davamsız turşudur. Onun parçalanmasından atomar oksigen alınır. Atomar oksigen də suyun tərkibindəki mikropları, bakteriyaları, yəni kif göbələşlərini və s. məhv edir. Ona görə xlorlu sudan dezinfeksiya edici məqsəd üçün istifadə edilir. Eyni zamanda içməli su xlorlaşdırılır. Közərmiş kömürdən su buxarı keçirdikdə orada çox təhlükəli qaz olan dəm qazı, bir də hidrogen qazı əmələ gəlir. Bu qazların qarışığına, yəni dəm qazı və hidrogen qazına birgə su qazı deyilir. Azot, hidrogen, oksigen, kükürt maddələri suda həll olmur. Su əksər qeyri metalların oksidləri ilə, yəni turşu oksidləri ilə, kükürt dioksid, karbon qazı, azot 5 oksid, fosfor 5 oksid və s. qarşılıqlı təsirdə olub turşu əmələ gətirir. Kükürt dioksid su ilə qarşılıqlı təsirdə olduqda sülfat turşusu əmələ gəlir. Fosfor 5 oksid qaynar su ilə reaksiya daxil olduqda orta fosfat turşusu əmələ gəlir. Lakin duz əmələ gətirməyən oksidlər dəm qazıdır, azot monoksiddir, diazot monoksiddir. Eyni zamanda torpağın, qumun, gilin əsas tərkib hissəsi olan silisium 4 oksid su ilə qarşılıqlı təsirdə olmur. Sudan sabit elektrik cərəyanı keçirdikdə, o zaman katodda hidrogen qazı, anodda oksigen qazı alınır, su parçalanır. Su fəal metallarla, yəni birinci qrup əsas yarım qrup metalları, litium, natrium, kalium, rubidium, sezium, ikinci qrup qələvi torpaq metalları ilə kalsium, strontium, barium qarşılıqlı təsirdə olur. Bu proses adi şəraitdə gedir. Bu zaman suda həll olan əsaslar, yəni qələvilər əmələ gəlir. İçərisində su olan kristalizatora bir qədər fenoftalein əlavə edirik. Kiçik bir natrium parçası suya atdıqda şiddətlə reaksiya gedir. Suyun üzərində alov müşahidə olunur. Bu zaman natrium hidroksidin alınması ilə suda məhlulun rəngi moruğu rəngə boyanır. Bu sübut edir ki, orada qələvi əmələ gəlmişdir. Kalsiumun da su ilə qarşılıqlı təsirində əvəzetmə reaksiyası gedir. Kalsium hidroksid qələbisi, bir də hidrogen qazı əmələ gəlir. Su fəal metalların oksidləri ilə də qarşılıqlı təsirdə olur. Yəni, hansı metallar adi şəraitdə su ilə reaksiya daxil olursa, onların oksidləri də adi şəraitdə su ilə reaksiya girib, qələvilər əmələ gətirir. Məsələn, natrium oksid su ilə reaksiya girdikdə natrium hidroksid, kalsium oksid su ilə reaksiya girdikdə kalsium hidroksid alınır. Bu reaksiya sönməmiş əhəngin söndürülməsi reaksiyası adlanır. Kalsium oksid sönməmiş əhəngdir, kalsium hidroksid isə sönmüş əhəng adlanır. Su orta fəal metallarla maqneziumdur, sinkdir, dəmirdir və s. yüksək temperaturda reaksiya daxil olur. Bu da əvəzetmə reaksiyasıdır. Bu zaman metal oksidləri və hidrogen əmələ gəlir. Məsələn, çünki su ilə qarşılıqlı təsiri qızdırma şəraitində aparılır. Bu zaman sink oksid və hidrogen qazı alınır.
Demirin su ilə qarşılıqlı təsiri yenə temperaturla gedir. Bu zaman demir 2 isoksid və hidrogen qazı alınır. Hidrogendən sonra yerləşən az fəal metallar, misdir, civədir, gümüşdür, qızıldır, platindir. Bunlar su ilə qarşılıqlı təsirdə olmur. Su hövzələrinin çirklənmə problemi. Hidrosferin çirklənməsi böyük təhlükə sayılır. Yəni, atmosferin torpaq sahəsinin çirklənməsi potensial təhlükədirsə, hidrosferin çirklənməsi gündəlik təhlükə hesab olunur. Çünki hidrosferin çirklənməsi zamanı su dövriyyəsi sürətli olduğu üçün bu zaman kütləvi zəhərlənmələr əmələ gəlir və bu, böyük bir əraziyə yayılır. Xüsusən bu, çaylarla daha böyük əraziyə yayılır. Su həlledicidir. Orada həll olan zərərli maddələrdən istifadə etdikdə, bu da canlılarda müxtəlif xəstəliklərin yaranmasına, zəhərlənmələrə səbəb olur. Hidrosfer çirkləndikdə bu zaman oksigen çatışmazlığı səbəbindən suda yaşayan canlıların həyat fəaliyyəti çətinləşir. Xüsusən neft məhsulları suda yaşayan canlılar üçün zəhərdir. Neft məhsullarından suyun çirklənməsi, su hövzələrinin çirklənməsi müxtəlif səbəblərdən baş verir. Bu, dənizdə neftin çıxarılmasıdır, neft sənaye müəssisələrinin tullantılarının suya axıdılması, eyni zamanda neft daşıyan, neft məhsulları daşıyan tankerlərin olması və gəmilərdə, qayıqlarda sürücü yağlarından istifadə olunması səbəbindən su hövzələri neft məhsulları ilə çirklənir. Bir damcı neftin su üzərində 1-2 kvadrat metr sahədə nazik təbəqə əmələ gətirməsi suya oksigenin daxil olmasını çətinləşdirir. Bu da canlıların oksigenlə tənəffüs etməməsinə səbəb olur. Çirkli sularda bir çox canlılar yəni öyrəşib yaşayırlarsa, onların orqanizmində çoxlu zərərli maddələr, kanserogen maddələr toplanır. İnsanlar da bu canlılardan qida maddəsi kimi istifadə etdikdə müxtəlif xəstəliklərin yaranmasına səbəb olur. Dünya ərazisində bir çox yerlər vardır ki, orada balıq ovu qadağan edilmişdir. Xüsusən Aralıq dənizi hövzəsində oradakı neft məhsullarıyla çirklənmə çox olduğu üçün o canlılar, balıqlar neft iyi verir, onları yemək mümkün olmur. Ölkəmizdə əsas şirin su mənbələrindən biri Kürt çayıdır. Kürt çayı öz mənbəyini Türkiyə ərazisindən Şərqi Anadolu bölgəsindən götürür və Türkiyədən Gürcüstandan keçərək Azərbaycana daxil olur. Gürcüstandan keçdikdə müxtəlif məişət kommunal tullantıları ilə, eyni zamanda sənaye müəssisələrinin tullantıları ilə çirklənir. Kürt çayı Azərbaycana gəlib çatınca öz əvvəlki təbii vəziyyətini bərpa edə bilmir. Çirkli suların təmizlənməsi üçün bir çox mexaniki, bioloji, fiziki və kimyəvi sulardan istifadə olunur. Bunun üçün ən yaxşı vasitələrdən biri atomar oksigenlə çirkli suların zərərsizləşdirilməsidir. Bunun üçün xüsusi qurğularda oksigen molekulu atomar oksigenlərə qədər parçalanır. Atomar oksigenlərin təsiri ilə suda olan deməli, müxtəlif bakteriyalardır, viruslardır, kif göbələşləri məhv olur. Orada olan zərərli üzvi və qeyri-üzvi maddələrin oksidləşməsi nəticəsində bu maddələr zərərsizləşdirilir. Xəzər dənizinin ekoloji vəziyyətinin qorunması istiqamətində kompleks tədbirlər həyata keçirilir. Bakının çirçap sularının 60%-i Hövsan aerasiya stansiyasında bioloji və kimyəvi sularla zərərsizləşdirilir, ondan sonra dənizə axıdılır. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə özünüzü, ətrafınızdakıları qorumaq üçün sosial məsafəni gözləyin, maska taxmağı unutmayın və gigiyenik qaydalara əməl edin. Sağ olun, sağlıqla qalın. Hello, dear friends. Today our lesson is Unit 7, Good Habits, Lesson 4, A Friend in Need is a Friend Indeed, and Lesson 5, What Kind of Person Are You? Let's begin our lesson. In the end of the lesson, you will be able to answer these questions. Have you got a friend? What is friendship for you?
Why is it good to help or respect others? How can you be helpful to others? Let's begin with keywords. Please write these keywords in your notebooks. Timid, careful, shy. To escape, to get away from a place where you aren't allowed to live. To let down, to disappoint, to attack, to use violence to try to hurt or kill somebody. To sniff, to smell. Equality, excellent, superiority, worth, value, distinction. Devoted, faithful. Neat, tidy, and in order. Untidy, not tidy. Generous, willing to give freely. Modest, moderate, timid, mild. An accident, misfortune, happening, breakdown. Read the sayings about friendship. Find the main idea and discuss their meanings. Let's discuss the meanings together. Life without friendship is like the sky without the sun. Yes, the sun is important for us because it gives us light. So friends can give us light to follow, to go ahead. Yes? The best mirror is an old friend. While looking at the mirror, we see ourselves. We see our lacks and mistakes. So our friends can tell us our mistakes and they will advise us some ways of correcting them. A friend is the one who walks in when others walk out. You know that while being in trouble, while being in difficult situation, almost everyone can leave us, but in this case, friends will be with us and they will help us in the difficult situation. A friend is someone who can sing you the song of your heart when you forget it. Yes, while you are out of mood, while you are sad or upset, your friends will help you. Your friends will tell you the correct way to overcome the difficulties, the obstacles. So, please, make friends, be friendly, always be friendly. We have a listening task. Listen to the passage and answer the following questions. Please be careful while listening to the task. And before listening, please carefully, attentively read the questions. What is the passage mainly about? The valuable gifts of life, the friendship, the friend souls, sharing only the joy, the people in trouble. Choose the correct statement according to the passage. We can live our whole life alone. True friends never support each other. We spend no time with our friends. True friends lead us on a good path. A person who has a true friend is unlucky. Which variant is wrong according to the passage? True friends are truthful, greedy, fair, helpful, devoted. Answer the question according to the passage. How do you feel with your real friends? Complete the sentence according to the passage. The friends and affect us too. So now let's listen to the passage, then answer the questions. Listen and then answer questions 1 to 5. Friendship is one of the valuable gifts of life. It is a faithful relationship between two or more people anywhere in the world. A person who has a true friend is lucky. Friendship is a feeling that someone understands you as you are. We cannot live our whole life alone. We need someone to share our joy or sorrow. It is easy to identify a good friend. True friends are truthful, honest, helpful, fair, positive, and devoted. True friends trust and support each other and never become greedy with each other. True friends lead us on a good path. We feel comfortable and share our thoughts and feelings with our real friend. We spend much of our time with them, and their behavior and interests affect us too. Real friends never leave you
when you are in trouble. We should keep our true friends as long as we live, because devoted friends are hard to find. I hope you listen to the passage attentively. So let's begin. First question was, what is the passage mainly about? The correct answer is B, the friendship. Second question, choose the correct statement according to the passage. The correct answer is D, true friends lead us on a good path. Third question, which variant is wrong according to the passage? True friends are? Yes, correct answer is B, greedy, because the friends cannot be greedy. Answer the question according to the passage. How do you feel with your real friends? You feel with them comfortable. Complete the sentence according to the passage, the friends, and affect us too. The correct answers are behavior and interests. The friends' behavior and interests affect us too. Next exercise. Read the fable, choose the best title. Do you know what is fable? I think yes. Fable is the story where animals can speak and we understand them. We have conversation with them. Yes? So, what can be the best title? A brave man, a fearful friend, an honest friend. Let's begin reading. Two friends were traveling together through a forest. One of the travelers was timid and fearful of danger. Have you ever seen wild animals in this forest? He asked his friend. I heard a wolf howl last week, replied the other man. Then he laughed and he told his companion not to worry. I am a fearless fellow, he said. Suddenly a bear met them on their path. The timid traveler froze in fear. The other man left his friend at once and quickly climbed up a tree. He hid in the branches and watched the bear from his place of safety. The timid traveler couldn't escape in time. He knew that the bear was going to attack him. He fell on the ground. The bear came up, smelled him all over and sniffed in his ear. The traveler held his breath. He pretended to be dead as much as he could. People say that a bear never touches a dead body. Fortunately, the bear left him soon. When the bear went away, the other traveler came down from the tree. He laughed and said, "What did the bear whisper in your ear?" The timid traveler answered. Okay, what can be the answer? How do you think? Let's look at the next exercise. Choose the best answer to the timid traveler's question to complete the text. Never believe in brave friends. How friendly your friend is. Always travel with fearful friends. Never travel with a friend who leaves you when you are in danger. The correct answer is 4. Never travel with a friend who leaves you when you are in danger. Now let's return to the back, to the beginning of the exercise. Yes, we should give the best title to the reading task. A brave man, a fearful friend, an honest friend. How do you think? What is the best title for this reading task? I think it will be a brave man. Yes, because a man was brave. What did he do? Yes, he pretended to be dead as much as he could. He wasn't afraid of the bear. So, in this case, he escaped death. Now, let's continue our exercises. Complete the letters choosing the most appropriate adjectives from the box. The adjectives are generous, honest, shy, sporty, unfriendly, sincere, friendly. Hi, I am Mark. I am 13. Unfortunately, I cannot walk because of a car accident. I go everywhere in a wheelchair, but it doesn't stop me from doing the things that boys of my age want to do. I regularly do exercises to build bigger arms. I am also good at playing chess and I've been a winner for several times. I am sporty. Hello, my name is Zeynep. I love helping others. It is not only good for them, it also makes me happier too. For example, I visited the old age home with my friends lately.
We danced, sang a lot of national songs and showed performances there. How happy those old people were. Aristotle once said, "We become good people by doing good things." I always try to be friendly. Hello, my name is Kamran. I love sport, computer games, working on the internet, and also telling jokes. I don't like telling lies. I am honest. Hi, I am George. If I have a problem, I speak only to my mother about it. I don't like to ask a lot of questions. I am really good at listening. I am a bit shy. Next exercise, read the story using the verbs in the brackets in the correct tense forms. In your book, this exercise was given with the verbs in brackets, but I corrected these verbs, so I gave you the correct forms of the verbs. Please read together with me and correct the verbs in the brackets. Last spring, I went for a walk with my dog, Benny. Here, the verb to go changed into the verb went. Benny loved walking. To love, loved. Suddenly, Benny began to bark. He found something. To begin, began. I ran up to him. To run, ran. I saw a dead bird on the ground and got very sad. To see, saw. To get, got. Next to the bird, there was an egg. To be, was. It was still warm. To be, was. I took the egg and came home. To take, took. To come, came. I showed it to my mom. To show, showed. Mom said, "We should keep it warm, Jane." She wrapped the egg in a t-shirt and put it in a cupboard. To wrap, wrapped. To put, put. At the end of the month, I heard a strange noise out of the cupboard. To hear, heard. I opened the door of the cupboard and I saw a little baby bird. To open, opened. It began to chirp. I looked after the baby bird for 2 months. To look, looked. At the end of the summer, it flew away. To fly, flew. I was happy for the bird. I hope I can see it one day again. It was very tiny, but a wonderful baby bird. We changed all the verbs into the past simple tense form. Yes, here there are some regular verbs and some irregular verbs. Regular verbs: took, ed ending as wrapped, showed, looked, etc. And irregular verbs, they are changed by root: go, went, begin, began, see, saw, etc. Please learn by heart the irregular verbs. Match the definitions 1 to 10 with the adjectives A to J. Likes sport a lot. H, sporty. Is nervous with people he, she doesn't know. G, shy. Sleeps many hours and doesn't like working. J, lazy. Often changes from happy to unhappy quickly. D, moody. Only thinks about himself, herself. I, selfish. Works many hours a day. A, hardworking. Understands people's problems and helps them. B, helpful. Tells the truth. E, honest. Always tells lies. C, liar. Tells jokes and makes other people happy. F, funny. First, H. Second, G. Third, J. Fourth, D. Fifth, I. Sixth, A. Seventh, B. Eighth, E. Ninth, C. Tenth, F. Check your answers with my correct answers, please.
In the end, I advise you to write an essay. What kind of person am I? Right? With 10-12 sentences, please. In the end, I want to advise you to follow COVID-19 preventions and protect yourself and your family. Goodbye. See you. Salam, əziz şagirdlər. Bizim bugünkü mövzumuz torpaqların müxtəlifliyi. Qədim Çin imperatorunun saray bağında hündür bir yer ləkələrə bölünmüş və müxtəlif rəngli torpaqlarla doldurulmuşdu. Bununla onlar imperiyanın zənginliyini və qüdrətini nümayiş etdirirdilər. Sizcə, Çin imperatoru öz ölkəsini göstərmək üçün niyə torpaqların müxtəlifliyini nümayiş etdirirdi? Yəqin düşündünüz ki, söhbət əgər imperatorluqdan gedirsə, bu dünyanın bütün torpaqlarını öz ləkinə doldurubsa, deməli, bunun məqsədi bütün dünyanı öz əlində birləşdirməkdir. Dünyanın torpaqlarını əks etdirəcək belə bir abidə yaratmaq mümkün olsaydı, bəs siz onu necə təsəvvür edərdiniz? Əziz şagirdlər, görürsünüz ki, Çin imperatoru bunu nümayiş etdirmək üçün çox maraqlı bir abidə hazırlayıb. Yəni, həmin ləklərə torpaqların doldurulması. Sizdə maraqlı abidə təsəvvür edirsinizsə, onu təsvir edə bilərsiniz. Fəaliyyət tapşırığına nəzər yetirək, bizə təbii komplekslər göstərilib, həmin təbii komplekslərə uyğun olaraq torpaqları müəyyən edib, onun münbitliyini və üzərindəki bitki örtüyünü təyin etməliyik. Meşə verilibsə, meşənin torpağı qonur torpaqdır. Münbitliyi azdır yoxsa çoxdur? Düşünək, yəqin ki, çox olar. Çünki əgər o torpağın üzərində meşə yerləşirsə, deməli, münbitliyi çox olacaq. Üzərindəki bitki örtüyü ağaclardır. Tundra təbii kompleksi verilib və tundranın torpaqları, bunlar qleyli torpaqlardır. Münbitliyi. Biz bilirik ki, tundra soyuqdur, münbitliyi az olacaq. Üzərindəki bitki örtüyü buradan görə bilirik, mamır və şibiyələri. Səhra, baxırıq, səhranın torpağı boz torpaqlardır. Biz bilirik ki, torpağın rəngindən humusu təyin etmək olur, yəni münbitliyi bilmək olur. Bozdursa açıq rəngdir, münbitliyi az olacaq, çünki səhrada canlı aləm kasıbdır. Üzərində bitki örtüyü səhrada, məsələn, kaktus. Biz onları görə bilirik. Çöl zonası. Çöl zonasının torpağına nəzər yetirsək, görürük ki, qara torpaqdır. Qara torpaqda münbitlik çoxdur. Üzərində bitki örtüyünə nəzər salsaq, görərik ki, ot bitkiləri üstünlük təşkil edir. Biz bu fəaliyyəti yerinə yetirərkən torpaq, bitki, və iqlim arasında hər hansı bir əlaqəni müəyyən etdikmi? Bəli, əziz şagirdlər, gördünüz ki, tundra soyuq yerdədir. Məsələn, tundrada münbitlik az oldu, bitki örtüyü mamır şibiya oldu. Meşələr əlverişli ərazidə olduğuna görə onlarda torpaqlarda əlverişli münbitlik də çox oldu.
Səhrada çox istidi, ona görə bitki və heyvanat aləmi kasıb oldu. Deməli, həm torpaq, həm bitki, həm də iqlim arasında əlaqə mövcuddur. Bunlar bir-biri ilə qarşılıqlı sürətdə əlaqədədir. Yer kürəsində iqlim müxtəlifliyi olduğuna görə heyvanlar aləmi də müxtəlifdir, ona görə də torpaqlar da müxtəlifdir. Nəyə görə iqlimdən asılı olaraq torpaq dəyişir? Çünki iqlimdən asılı olaraq temperatur və yağıntı müxtəlif olur. Hər iqlimin özünə məxsus bitki və heyvanat aləmi olur. İqlim əlverişli olduqda bitki və heyvanat aləmi zəngindirsə, orada daha məhsuldar torpaqlar. Amma iqlim əlverişsiz olan ərazilərdə bitki və heyvanat aləmi kasıb olduğuna görə, burada məhsuldarlığı az olan torpaqlar yayılacaqdır. Ümumiyyətlə, ekvatordan qütblərə doğru getdikcə torpaq tipləri belə paylanır. Ekvatorial enliklərdə qırmızı, sarı, ferali torpaqlar, subekvatorial enliklərdə qırmızı, qonur torpaqlar, tropik enliklərdə boz, boz qonur torpaqlar, həmçinin quraq ərazilərdə də bu torpaq tipləri yayılmışdır. Subtropik enliklərdə qəhvəyi torpaqlar, mülayim enliklərdə qonur, qaraşabalıdı, podzol torpaqlar, subarktik enliklərdə tundra qleyli torpaqlar, arktik, antarktik enliklərdə isə ibtidai torpaqlar yayılmışdır. Əziz şagirdlər, siz də dərsliyinizdəki torpaq tipləri xəritəsindən istifadə etməklə torpaqların hansı ərazilərdə yayılmasını müşahidə edə bilərsiniz. Ekvatorial enliklərdə qırmızı, sarı, ferali torpaqlar yayılmışdır. Cənubi Amerika materikini, Afrika materikini və Asiyanın adalarını əhatə edir. Bu torpaqlar niyə qırmızı rəngdədir? Siz bunu aşağı siniflərdə öyrənmişsiniz ki, ana suxurun tərkibində dəmir birləşmələri çox olduğuna görə torpaq həddindən artıq çox yuyulur və ana suxurun tərkibindəki dəmir birləşmələri rəngini torpağa ötürür. Ona görə bu enliklərin torpaqları qırmızı sarı ferralit və ya laterit torpaqlar adlanır. Laterit sözünün mənası kərpic deməkdir, yəni kərpic rəngində olan torpaqlar. Bu torpaqlar əsasən bataqlıq şəraitində formalaşır, həmin torpaqların yayıldığı ərazilərdə bataqlıqlar geniş yayılmışdır. Qırmızı qonur torpaqlar isə gördüyümüz kimi Cənubi Amerika materikində, Afrika materikində, Cənubi və Cənub-Şərqi Asiyada, Şimali Avstraliyada yayılmışdır. Qırmızı qonur torpaqlarda da həmçinin humusun miqdarı çoxdur. Bu torpaqlar əlverişli torpaqlar hesab olunur. Boz-boz qonur torpaqlar bunlar humusu az olan əlverişsiz torpaqlardır. Ən çox quraq ərazilərdə, səhralarda və yarım səhralarda yayılıb. Buna misal olaraq Afrikada Böyük Səhranı, Kalahari səhrası, Namib səhrası, Avstraliyada Böyük Viktoriya, Böyük Qumlu, Simpson, Ibsun səhralarını, Ərəbistan səhralarını, Mərkəzi Asiyanı misal göstərmək olar. Qəhvəyi torpaqlar əsasən subtropik enliklərdə yayılmışdır. Bu torpaqlarda əlverişli torpaqlar hesab olunur, bunların üzərində codyarpaq meşələr yayılıb. Misal olaraq, Aralıq dənizinin sahilləri, Şimali Amerikanın qərb hissəsi, Afrikanın cənub qərbi, Avstraliyanın cənub qərbini misal göstərə bilərik ki, burada qəhvəyi torpaqlar yayılıb. Qonur torpaqlar əsasən meşələrin altında formalaşır. Meşələrin altında formalaşan bu torpaqlarda rütubət bol olur. Və bu torpaqlarda zəngin meşələr formalaşır. Əsasən, qonur torpaqlar Avrasiya materikində, Avropada, həmçinin Asiyada, Şimali Amerika materikində geniş yayılmışdır. Qara və şabaldı torpaqlar çöl zonası üçün xarakterikdir. Çöl zonasında ot bitkiləri çox olduğuna görə həmin bitkilər məhv olaraq zəngin humus qatı yaradırlar. Buna görə burada qara və şabaldı torpaqlar formalaşır.
Qara və şabaldı torpaqların formalaşdığı ərazilərə Şimali Amerika materiki, Avrasiya materiki və Cənubi Amerika materikini misal göstərmək olar. Belə torpaqlarda çox əlverişli bitki yetişdirmək mümkündür. Ona görə də dünyada yayılan qara torpaq zonaları planetimizin ən geniş taxılçılıq regionları hesab olunur. Podsol torpaqlar, podsol sözünün mənası külə çalan deməkdir. Niyə torpağı podsol adlandırırlar? Podsol torpaqlar iynəyarpaqlı meşələrin altında formalaşır və bu torpaqlar Avrasiya materikində, Şimali Amerika materikində daha geniş yayılmışdır. Niyə onlar podsol olurlar? Çünki iqlim soyuq olduğuna görə bitki və heyvanat aləmi tamamilə çürüməmiş torpağa qarışır və bu zaman torpaq küləçalan olur. Tundra qleyli torpaqlar. Qley sözünün mənası yapışqan deməkdir. Yəni, burada torpaqların dənələri bir-birinə yapışqandır. Çünki ərazi bataqlıq olduğuna görə burada qleyli torpaqlar formalaşır. Əsasən, subarktik qurşağı üçün səciyyəvidir, Şimali Amerika və Avrasiya materikində daha geniş yayılmışdır. İbtidai torpaqları isə bu torpaqlar tamamilə bitki örtüyündən məhrum olan ərazilərdir. Burada torpağa əmələ gəlmə prosesi getmir. Demək olar ki, belə ərazilər tamamilə buzun altında olur. Arktik və Antarktik enlikləri misal göstərmək olar. Tapşırığa diqqət edək, əziz şagirdlər, biz rəqəmlərlə ifadə olunmuş ərazilərdə yayılan torpaq tiplərini müəyyən etməliyik. Gəlin, müəyyən edək. 1. Baxırıq, bir Avstraliyanın mərkəzində yerləşir. Görürük, bu ərazidədir. Rəngə baxırıq. Baxırıq, bu rəng boz, boz qonur torpağı göstərir. Ona görə birin qarşısına boz yazırıq. İkinci, baxırıq ki, ikinci Asiyada yerləşir, bu əraziyə düşür, ərazidə boz torpaqlar yayılmışdır. Üçüncü, baxırıq Böyük Səhrada, burada da həmçinin boz torpaqlar yayılıb. Dördüncü, baxırıq dörd bu əraziyə düşür, rəngə baxırıq ki, həmin ərazidə Qara torpaqlar yayılıb. 5-ci Cənubi Amerika materikində bu hissədə rəngə baxırıq, görürük, qırmızı qonur təsvir olunub. 6-cı Şimali Amerika materikində Bu ərazidə yerləşir, baxırıq mavi rəng, tundra qleyli torpaqlardır. 7-ci Cənubi Amerikada yerləşir, bu ərazidə baxırıq ki, qırmızı-sarı ferraliti göstərir. 8. Baxırıq ki, Şərqi Asiyada yerləşir. Bu ərazidə görürük ki, qırmızı qonur torpaqlar təsvir olunub. 9. Nəzər salırıq. Bu da Afrikada, ekvatorial ərazidə yerləşir. Deməli, qırmızı-sarı ferralit olacaq. 10-cu, baxırıq ki, Avropada yerləşir. Bu hissədə yaşıl rəng nəyi göstərir? Qonur torpaqları. Öyrəndiklərinizi yoxlayın, tapşırığına diqqət edək. Səhv fikirləri düzə çevirməliyik. Məhsuldar qara torpaqlar meşələrin altında geniş yayılmışdır. Xeyr, biz bilirik ki, qara torpaqlar meşələrdə yox. Çöllərin altında olmalıdır.
Tundra qleyli torpaqlar iqlimi isti olan ərazilərdə yayılmışdır. Xeyr, tundra qleyli torpaqlar soyuq iqlimdə. Ona görə istinin üzərindən xətt çəkib soyuq əlavə edək. Torpaq tipləri yer kürəsində şaquli istiqamətdə ekvatordan qütblərə doğru dəyişir. Ekvatordan qütblərə doğru dəyişirsə, bu şaquli istiqamət deyil, üfüq istiqamətdir. Şaquli istiqamət dağın ətəyindən zirvəsinə doğru dəyişmədi. Yəni, torpaq tipləri dağın ətəyindən zirvəsinə doğru da dəyişir. Yəni, siz hər iki cür dəyişə bilərsiniz. Həm şaquli istiqamətdəni üfüq edə bilərsiniz və yaxud şaqulini saxlayırsınız, ekvatordan qütblərin üzərindən xətt çəkib dağın ətəyindən zirvəsinə əlavə edə bilərsiniz. Torpaqların müxtəlifliyi və münbitliyi torpaq xəritələrində təsvir edilir. Torpaqların tipləri torpaq xəritəsində təsvir edilir. Rütubətli ekvatorial meşələrdə boz, bozqonur və şoran torpaqlar geniş yayılmışdır. Xeyr, biz bilirik ki, rütubətli ekvatorial meşələrdə qırmızı-sarı ferralit torpaqlar yayılmışdır. Yəni, biz bunu başqa cürdə dəyişə bilərdik. Torpaqları saxlayıb, səhraları əlavə edə bilərdik. Bu da düzgün olardı. Əziz şagirdlər, beləliklə biz bugün dünyada yayılan torpaqlarla tanış olduq. Siz də atlaslarınızdan istifadə etməklə müxtəlif ölkələrdə yayılmış torpaq tiplərini araşdıra bilərsiniz. Sağ olun, gələn dərsimizdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizdə biz sayğaclı dövrlərdən danışacağıq. Əvvəlcə, ötən dərsdə keçdiklərimizə nəzər salaq. Gəlin, marsobot üçün yolun sonuna çatmağa kömək edən proqram tərtib edək. Gördüyünüz kimi, marsobot ilkin nöqtədə dayanıb və son nöqtəyə getməyi bizə lazımdır. Marsobot müəyyən əmrlər ardıcıllığını yerinə yetirməlidir. Gördüyünüz bu bloklar ardıcıllığını hansı şəkildə icra etsə, marsobot son nöqtəyə çatacaq. Təbii ki, burada təkrarla dövründən istifadə olunmalıdır. Yəni, bizim əvvəlki dərsimizdə qeyd etdiyimiz kimi, dövrlərin sayı əvvəlcədən məlum olduqda biz müəyyən bir alqoritmik strukturu yerinə yetirə bilirik ki, hansı ki, biz dövrlərin sayını əvvəlcədən müəyyənləşdirə bilirik. Deməli, biz fikir verin, iki dəfə irəli addım atıb, sağa dönüb, yenidən irəli addım atıb, sola dönsək, eyni mövqeyini burada görmüş oluruq. Yəni, marsobot yenə üzü sağa dayanacaq və qarşısında iki addım yol olacaq. Və o alqoritmik bloku 3 dəfə təkrarlasa, 2-3 son nöqtəyə çatmış olacaq. Gördüyünüz kimi, biz proqram kodunu bu hissədə, bu şəkildə yaza bilərik. Gördüyünüz kimi, bloklar yığını bu şəkildə olduqda marsobot son nöqtəyə gəlib çatmış olacaq. 3 dəfə təkrarla, 2 dəfə irəli addım at, sağa dön, irəli addım at, yenidən sola dönü 3 dəfə təkrarlayacaq. Bəs bu blok nə üçündür? Hansı blokdur? Bu təkrarla blokudur. Sizə Scratch-dən də məlum olduğu sayğaclı dövr blokudur. Dövrlərin növlərini yada salsaq, görərik ki, bizim şərtli dövrümüz və sayğaclı dövrümüz var idi. Dövrlərin sayı əvvəlcədən müəyyən deyilsə, biz şərtli dövrdən istifadə edirdik. Əlavə olaraq dövrlərin sayı bizə məlumdursa, biz sayğaclı dövrdən istifadə edirik. Amma belə deyək, biz sayğaclı dövrü şərtli dövrə gətirə bilirik. Amma heç çox vaxt şərtli dövrü sayğaclı dövrə gətirmək olmur. Məsələn, dövrlərin sayı əvvəlcədən məlum deyilsə, biz bunu heç cür sayğaclı dövrə gətirə bilmirik. Amma sayğaclı dövrü müəyyən şərtlər qəbul edərək, biz şərtli dövrə gətirə bilərik. Bu dövrlər təbii ki, bir-birindən şərtinə görə və dövrlərin sayına görə fərqlənir. Gördüyünüz kimi, bundan əvvəlki dərs nümunəsində olan
nümunəvi tapşırığa baxsaq, burada dövrlərin sayı əvvəlcədən gördüyünüz kimi məlum deyil. Bəs marsobot son nöqtəyə necə çatırdı? Müəyyən şərtin yoxlanması prosesi baş verirdi. Hansı şərt idi o? Finish robotun altında deyil. Bəli, həqiqətən də finish robotun altında deyildisə, marsobot irəli addım atmağa davam edəcəkdi. Nə zaman finish robotun altındadırsa, xeyir istiqaməti yönələcək və əmrin neçə dəfə təkrarlanacağını bilmirik bu zaman. Yekunlaşacaq. Məlum təkrarların sayı müəyyənləşdirilib. Burada artıq 6 dəfə təkrarlamalıdır və irəli addım atmalıdır ki, son nöqtəyə çatsın. Sayğaclı dövrün hansı hissələrdən ibarət olduğuna nəzər salaq. Gördüyünüz kimi, sayğaclı dövrün bir sayğacı hissəsi var, bir dövrün gövdəsi hissəsi var. Bu hissəyə dövr operatoru aid olunur, bu hissəyə isə dövrün gövdəsi, burada tapşırığın həlli üçün lazım olan sayda əmir ola bilər. Gördüyünüz kimi, burada təkrarların sayıdır, dövr operatoru, yaşıl hissə və dövrün gövdəsidir. Bugün biz dövr operatoru, yəni for dövründən danışacağıq. Müəyyən bir tapşırıq var. Mahir ingilis dilini öyrənmək istəyir və o hər gün müəyyən qədər söz öyrənir. Mahir hər gün öyrəndiyi sözlərin sayını gündəlikdə qeyd edir hər gün. Və həftə sonunda o sözlərin cəmini hesablayır və özü üçün nəticə çıxarır ki, bu həftə bu qədər söz öyrəndim. Bunu hansı blok skemlə yazmaq olar, nə cür yazmaq olar? Gəlin baxaq. Bizə elə bir proqram kodu lazımdır ki, 7 dəfə müəyyən bir ədədi daxil etmək bizdən istənsin. Və axırda bu ədədlərin cəmi ekranda əks olunsun ki, həftə ərzində bu qədər söz öyrəndiniz. Alqoritmin blok skemi bu şəkildə ola bilər. Bildiyiniz kimi biz baza dəyişəni olaraq həmişə toplamada 0 götürürük, baza dəyişənin qiymətini vurmada 1 götürürük. Burada sam baza dəyişəni olsun və buna 0 qiyməti mənimsədir. Çünki 0-ın üstünə hər dəfə əlavə edəcəyikdə hər gün öyrənilən sözü. Təkrarla 7 dəfə istifadəçi bir ədəd daxil edir, yəni mahir. Və hər dəfə daxil olunan ədəd sam dəyişənin qiyməti ilə toplanır. Məsələn, birinci gün əlavə etdi 10 söz. 10 söz öyrənibsə, 10 sam bərabərdir. 0 üstə gəl 10. Samın yeni qiyməti oldu 10. Gəlir, ikinci dəfə təkrarlayır. İkinci dəfə daxil etdi 7. Samın əvvəlki qiyməti neçə idi? 10. 10-un üzərinə 7 gəlir, olur 17. Samın yeni qiyməti oldu 17. Sam dəyişəni üçüncü dəfə təkrarlanır. Artıq 17-nin üzərinə əlavə olunur və bu 7 dəfə davam edir. Sonda sam dəyişənin qiyməti nə olur? Həftə ərzində öyrəndiyi sözlərin sayıları cəmi. Və ekranda 7 dəfə təkrarlanandan sonra dövrdən çıxır və ekranda əks olunur sam dəyişəninin qiyməti və son. Bəs belə proqram nümunəsini Python-da necə tərtib edək? Biz for dövründən istifadə edəcəyik. Təbii ki, bugünkü dərsdə biz Python-da sayğaclı dövrün sintaksisini tədqiq edəcəyik və tapşırıqların həllərinə aid nümunələrə nəzər salacaq. For operatorunun strukturuna nəzər salaq. For dövr operatoru strukturu bu şəkildə yazılır. Burada for özü dövr operatorudur, sayğaclı dövr operatorudur. I sayğac dəyişən adlanır və range funksiyası müəyyən diapazonda qiymətlər alır. Və range funksiyasının daxilindəki parametr, argument, təkrarların sayını göstərir. Deməli, burada biz i dəyişəni üçün qiymətlər toplusunu 0-4 təyin etməliyik. Yəni, 0-dan 4-ə qədər 5 qiyməti alıbsa, 5 dəfə 0, 1, 2, 3, 4. Deməli, 5 dəfə təkrarlama baş verəcək burada. Ümumiyyətlə, range funksiyasının sintaksində nəzər salsaq, range funksiyası 3 parametrli ola bilər, 2 parametrli ola bilər, 1 parametrli ola bilər, o haqda danışacaq. Gördüyünüz kimi, for dövr operatorudur, range funksiyası müəyyən diapazonda i sayğac dəyişəninə qiymətləri mənimsədir. Daha sonra 2 nöqtə mütləq qeyd olunmalıdır. Daha sonra növbəti sətirdə dövrün gövdəsi boşluqla yazılmalıdır. 4 boşluq və ya 1 tab düyməsi sıxılmaqla bu boşluq yaranır.
Bunu soldan boşluk adlanır. Soldan boşluk yazılmasa sintaksik səhvə yol vermiş olarak. Range funksiyası bir parametrli, iki parametrli və üç parametrli ola bilər. Range funksiyası bir parametrli olduqda, burada gördüyünüz kimi for i in range 6 yazılıb. İ dəyişənin qiyməti 0-dan 6-ya qədər, 6 özü daxil olmamaqla qiymətlər alır. 0, 1, 2, 3, 4, 5. Bəs biz 0-dan başlayaraq nömrələməsək, tutaq ki, biz istəyirik 1-dən başlayaraq nömrələyək. 1, 2, 3, 4, 5 olsun. Bu zaman nə etməliyik? Yenə range funksiyasından istifadə etməliyik, amma range funksiyasının daxilində ikinci parametri əlavə etməliyik. Daha doğrusu, ilk parametrin argumentinə ilk qiyməti daxil etməliyik ki, başlanğıc nöqtə diapazonun ilk nöqtəsi bu olsun. Gördüyünüz kimi, 1-dən başlayaraq 6-ya qədər 6 özü daxil olmamaqla qiymətlər alır i. İ dəyişən qiymətləri olacaq 1, 2, 3, 4, 5. Ekranda printə görə əks olunacaq 1-dən 5-ə qədər. Bəs bizə addımların sayı lazım olduqda bunu hansı şəkildə yazacağıq? Yenə range funksiyasından istifadə edəcəyik. Sadəcə olaraq range funksiyasının 3 argumentindən istifadə edəcəyik. Deməli, birinci argument olacaq. Yazaq. For i in range. Tutaq ki, 1-dən 6-ya qədər 2 addım. 2-2 addımlasın və print. İ-nin qiymətlərini ekranda çapa çıxarsın. Nə baş verəcək? İ sayğac dəyişəni 1-dən 6-ya qədər qiymətlər alacaq, amma addımların sayı 2-2 olacaq. Yəni, ekranda əks olunacaq 1, daha sonra əks olunacaq 1-in üzərinə 2 gəlir 3, daha sonra əks olunacaq 3-ün üzərinə 2 gəlir 5, 5-in üzərinə 2 gələndə 7 edir. 6 ilə müqayisə olunur ki, 7-6-dan böyükdür. Ona görə ekranda bu ədədlərimiz əks olunacaq. Bir parametrli və iki parametrli hallarda range funksiyası ilə dövrün işinin nəticəsinə baxaq. Bir parametrli hallarda gördüyünüz kimi for i in range 6 yazısında 0-dan 5-ə qədər nömrələnib qiymətlər alınıb. Amma ikinci halda baxsaq, görərik ki, 1-dən 6-ya qədər qiymətlər alınıb, amma 1-in özü qiymət alıb, yəni 0-dan yox. Bizə əgər hansısa qiymətdən başlayaraq nömrələmək lazımdır, qiymətləndirmə lazımdırsa, biz bir parametrdən yox, ən azı iki parametrdən istifadə etməliyik. Gəlin sayğaclı dövrün blok sxemini və sintaksini müqayisə edək. Gördüyünüz kimi, for dövr operatoru və dövrün şərti, belə deyək, təkrarların sayı bu hissədə qarşıya qoyulub, müvafiq blok sxemlə. Və dövrün gövdəsi soldan boşluq hissəsi bu hissədədir. Blok sxemdə isə təkrarlanın gövdəsi bu hissədədir. İndi isə blok sxemə əsasən proqramı yazmağa cəhd edək. Həftə ərzində öyrənilən sözlərin hesablaması üçün proqram kodu bu şəkildə olacaq. Burada gördüyünüz kimi baza dəyişən olaraq sıfır qiyməti sam dəyişənlə mənimsədilib və 0-dan 6-ya qədər 6 özü daxil olmaqla, amma 7 daxil olmamaqla i dəyişəni qiymətlər alır. Yəni 7 dəfə təkrarlayır. A dəyişəninə Mahirin daxil etdiyi sözlərin sayı mənimsədilir 7 dəfə. Mənimsədiləcək təbii ki və hər dəfə də əvvəlki öyrəndiyi sözlərin sayı ilə toplanacaq bu. Və yekunda sam dəyişənin qiyməti ekranda əks olunacaq. Proqram kodunun nəticəsi bu şəkildədir. Öyrənilən sözlərin sayı daxil edilir və yekunda sözlərin sayının cəmi ekranda əks olunur. Hər dəfə soruşur, bugün neçə söz öyrəndiniz? Və öyrənilən sözlərin sayının cəmi ekranda əks olunur. Başqa bir proqram nümunəsinə baxaq. İlk N sayda ədədi ekranda əks etdirən proqram. Məsələn, proqram kodu bizdən istəyir, N ədədini daxil edək. Biz daxil edirik 4, proqram da bizə 1-dən 4-ə qədər ədədləri ekranda əks etdirir. Baxın, 4 yazıldı və 1-dən 4-ə qədər
Ekranda nömrələr əks olundu. Bu hansı şəkildə baş verir? While və for dövründən istifadə edildiyi proqram kodlarına nəzər salaq. Gördüyünüz kimi bu proqram kodlarını müqayisə etsək, görək ki, birinci sətirlər eynidir. Biz n ədədini daxil edirik. Tam ədəd tipində proqram kodu onu başa düşür və ikinci sətirdən başlayaraq fərqliliklər var. For dövründə bir sayğac var, for dövr operatorundan istifadə etməklə. While dövründə isə i-yə bir qiyməti mənimsədilir və bizim daxil etdiyimiz ədədlə müqayisə olunur. 1 n-dən kiçik bərabərdirmi? Bəli. Kiçik bərabərdirsə print i-nin qiyməti ekranda əks olunsun və üzərinə 1 gəlinsin. Nə qədər ki i n-dən böyük olduğu hal rastımıza gələcək, dövrdən çıxacaq. Yəni 1-dən n-ə qədər ədədlər öz əksini tapacaq. For dövr operatorunun istifadəsi ilə həmin proqramda isə proqram kodu isə bu şəkildə göstərilir. Nəyə görə burada n üstə gəl 1 yazılıb? Çünki biz bilirik ki, biz n-ə qədər ədədlərin nömrələrini ekranda yazmaq istəyiriksə, 1-dən n-ə qədər. Əgər bura n yazsaq, bizə n-1, n çıxılsın 1 axırıncı ədədimiz olacaq da. Məsələn, bura yazsaq 6, 6 üstə gəl 1 yox, 6 yazsaq, bizdə 1-dən 5-ə qədər yazacaq nömrələri. Amma biz 6 yox, 7 yazsaq, 6 üstə gəl 1, 7 yazsaq, bizə 1-dən 6-ya qədər nömrələr çıxacaq ekranda, əks olunacaq. Bu dövr növlərinin fərqli cəhətlərini nəzərdən keçirdik. Gördüyünüz kimi biz sayğacılı dövrdən və şərtli dövrlərdən istifadə etdik. Yenə də qeyd edirəm, sayğacılı dövrü şərtli dövrə keçirmək mümkündür. Amma şərtli dövrü hər zaman sayğacılı dövrə keçirmək mümkün deyil. Çünki sayğacın istifadə etdiyi ədədləri bir şərtlə əvəz etmək olar. Məsələn, 1-dən 5-ə qədər ədədlər lazımdırsa, bizə 5-dən kiçik bərabərdir məntiqi şərti köməyimizə çatır. Amma şərti necə sayğaca çevirə bilərik? Məsələn, biz dövrlərin sayı əvvəlcədən məlum deyilsə, bu proses mümkünsüzdür. Bugünkü dərsdə biz Python-da sayğacılı dövrün sintaksisini tədqiq etdik və bir neçə tapşırıq nümunəsinin həllinə baxdıq. Əziz şagirdlər, özünüzü qoruyun, hələlik, sağ olun.